İnsanlar arasında qoşa rəqəmlərin ardıcıl düzüldüyü mobil telefon nömrələrinə maraq böyükdür. Bunun səbəblərindən biri belə nömrələrin daha yaxşı yadda qalmasıdır. Ancaq bəzi insanlar da var ki, nömrənin qoşa ardıcıl olmasına əhəmiyyət vermir. Bu insanların fikrincə, belə nömrə ilə öyünən insanları başa düşmək olmur. Əgər nömrə insana zəng etmək, zəng qəbul etmək üçündürsə, onda onun hansı ardıcıllıqda olmasının anlamı yoxdur. Sadə olsa çox gözəl olur. Niyə görə mən 10 min verib nömrə almalıyam? Pulları çoxdur, bilmirlər hara xərcləsinlər. Ondan sonra nömrəni alınca versinlər kəsə küsublara, hansı bir uşaq məsələsində versinlər. Belə yaxşı olar da. Bahalı nömrə nəyə lazım? Niyə özünü reklam elədi ki, yəni mən beləyim? Nömrə-nömrədir, yəni bunun nə fərqi var ki, Zərkan idi və yaxud ki, adi nömrədir. Mənim telefonumda 2 manatlıq nömrədir. Nəyə verim, boyda pul nəyə verilir ki, nömrəyə? Ona verilən pulu gedir, ev al. Deyir, maşın al, ev al. Nömrə-nömrədən nə fərqi var ki? Nömrə olsa yenə fərqi yoxdur, yenə əlaqə saxlayırsan. O sadə olaraq bir yarışma kimi şeydir. Yəni istər nömrələrdə, istər başqa şeylərdə bu yarışmadır, başqa heç nə deyil. Xeyr, adi bir nömrə, heç bir rəqəm xatırında dəymirəm. Şəkidə satış obyektlərində əsasən 40-60 manat dəyərindən olan telefon nömrələrini tapmaq mümkündür. Satıcıların sözlərinə görə, çox bahalı nömrələrlə bağlı müraciət olarsa, bu sifariş əsasında gətirilə bilər. İnsanlar arasında Zərkanlı adlanan belə nömrələrin fantastik qiymətlərə satıldığının şahidi oluruq. Təbii ki, bu da onu işlədən adamın maddi cəhətdən imkanlı olmasını zərur edir. Ardıcıl nömrəyə malik olmaq insanın sosial mövqeyinin göstəricisidir. Telefon nömrələrini göstərmək olar ki, rəqəmləri bir-biri ilə uyğunlaşan, yəni belə deyək ki, qafiyələşən rəqəmlərdən istifadə eləmək bu maşın nömrələrində də özünü göstərir, telefon nömrələrində də özünü göstərir. İstifadə eləməyə daha çox həddən artıq həvəsli olurlar. Çox həvəsli olurlar. Yəni bu belə deyək ki, o xarakterin daxilində gizli bir şeydir ki, insan həmişə istəyir ki, ətrafındakı insanlara özünü göstərsin, diqqəti cəlb eləsin, hamı buna baxsın, yəni fikir versin ki, baxın bu, məsələn, necə şöhrətli bir insandır və yaxud da istifadə elədiyi hər hansı bir əşyada deyək ki, məsələn, həmişə istəyir ki, ətraf mühitin diqqətini özünə cəlb eləsin. Gənclərimizdə bu ən çox müşahidə olunan bir prosesdir ki, gənclər həmişə elədikləri hər hansı bir davranışa görə, üzərlərində gəzdirdikləri əşyalara görə həmişə ətraf mühitin diqqətini özlərinə cəlb eləmək istəyirlər. Bu, gənclik psixologiyasının özündə belə deyək ki, həmişə müşahidə olunan bir prosesdir. Qeyd edək ki, oxşar tendensiya avtomobillərin dövlət nömrə nişanlarında da müşahidə olunur.